Səadət xanımın məşəərlərinin və dəyərlı yazılarının əks olunduğu ə, kitab Şərqin səsi ədəbi bədii elmi publisistik məcmuadır. Yeni çapdan çıxıb. Ə, deməli, burda Səadət xanımın uşaqların ahəngdar inkişafında fiziki mədəniyyət məşğələsinin rolu adlı məqaləsi çap olunub. Kitab el götür müəssisələri üçün çox əhəmiyyətli yazıdır. Yarına bilərlər. Sonra isə kitabın növbəti hissəsində ədət xanımın şeirləri yer alıb sevdim səni sabahın xeyir qartal səhər quşlar oxuyur murənnə vürvətsiz olmam kimi gözəl dəyərli şeirləri